Bismillahirrahmanirrahim. Hamınızı xoş gördük. Mövzumuzu görürsünüz. Belə bir mövzunu seçməyinin səbəbi bir məktəbdə keçirdiyimiz layihə oldu. Layihənin adı cinsi tərbiyə idi. Bu layihə əsasında biz qızlarla oğlanların görüşlərini və müzakirələrini təşkil elədik. Çox iş görmüşdük, amma bunu da elədik. Orada nələr bəlli oldu? Bəlli oldu ki, oğlanların qızlardan gözləntiləri bir başqa şeydir. Qızların bu barədə təsəvvürü yanlışdır. Eyni zamanda qızların da oğlanlardan davranış, ünsiyyət, münasibət sahəsində gözləntiləri fərqlidir. Amma oğlanlar bu barədə səhv düşünürlər. O layihə çərçivəsində ki, bunlar nəyə dəyər verib, nəyə qəbul etmədikləri barədəki fikir müzakirəsi etdilər. Nəticədə bir yaxşı anlaşma baş verdi. Bunlar arasında çox gözəl bir mühit formalaşdı. Həmən layihə çərçivəsində onlar proqram hazırladılar. Şeir proqramı, konsert proqramı, belə şeylər və layihə də kifayət qədər uzun müddət davam edirdi. Həmən o müddət ərzində də bunların ünsiyyət münasibətində çox belə ahəngdarlıq yarandı və müdiriyyət də sonra dəfələrlə bizə deyirdi ki, layihədən sonra da məktəbin ab-havasında bu layihədən sonra bir normallaşma, bir yaxşı ab-hava hökm sürürdü. Yəni, bir-birini anlayan bu iki əks cinsin nümayəndələri çox normal şəkildə yola gedirdilər. İndi tələbələrlə ünsiyyətdə olanda, tələbələri müşahidə eləyəndə yenə məndə belə bir fikir yaranır ki, o orta məktəbdə biz bir məktəbdə yuxarı sinif şagirdləri arasında apardığımız o işə deyəsən bizim cəmiyyətimizdə də ehtiyac var. Çünki cəmiyyətdə də sanki bir yanlışlıq baş verir. Kişi-qadın cinsi arasında sanki kişilər nəyə dəyər verir, nəyi müsbət mənada dəyərləndirir, nəyə negativ münasibət bəsləyirlər, nəyin olmasını istəməzlər, nəyin olmasını arzu edərlər. Bununla bağlı onların bir düşüncəsi var. Amma xanımların bu barədə fikirləri yanlışdır. Eyni zamanda da əksinə, qızların xoşladığı keyfiyyətlər, bəyəndiyi xüsusiyyətlər, kişilərə aid olan xüsusiyyətlər bir başqadır. Amma oğlanlar bu barədə yanlış fikirləşirlər deyə öz hərəkət davranışlarında başqa mesajları verirlər və bundan da ən çox xoşladığım nədir? Auditoriyada demişəm, çünki auditoriyada da bunu dedilər. Məsəl üçün, qızların biri qayıtdı ki, müəllim, hər şey elə dəyişib ki, indi oğlanlar qızlara naz eləyir. Və bütün auditoriyada bunu təsdiq edir ki, bir söz deməli deyil, oğlana bir söz desən, küsür çıxır gedir. Gəl indi buna 5 saat izah eləyəsən ki, mən onun yox, bunu nəzərdə tuturdum. Başınızda belə bilirsiniz, həqiqət, oğlana küsmək yaraşmaz deyib. Yəni, bizim mental dəyər sistemimizdə naz eləməkdir, küsməkdir, könlünü alma bu qızlara aid olan bir şeydir. O xoşladığım bir şeir var, deyir ki, qurusun ağzında dilim desəm ki, nazını az et, naz et mənə, ey sevgili canan, mənə naz et. Bunu xanımlar üçün deyiblər, indi oğlanlar bu cildə girir. Oğlanlar xoşlamırlar özünü nümayiş elətdirən qızı, nümayişkərana davranan qızı. Sosial şəbəkələrdə oğlan uşağı başı ilə belə, inanın ki, xoşlamırlar. Qızlar bir çox hərəkətlər eləyirlər ki, diqqət cəlb eləsinlər və diqqəti də cəlb eləyirlər. Amma o diqqətin niyyətində nə durur? O diqqəti yönəldən hansı gözlə baxır, hansı niyyətlə baxır, bu adama münasibəti nədir? Burada problemi bilirsiniz nə yaradır? Qızların da hamısı yekcins deyil. Bir qismi müəyyən ifrat hərəkətləri eləməklə diqqəti cəlb eləyir. Oğlanlar onlara baxırlar, amma yenə dedim, hansı niyyətlə baxdıqları bu müzakirə mövzusudur. Digərləri də baxırlar ki, sanki bu bir
fərqli geyinmək, fərqli davranmaq, fərqli ünsiyyət göstərmək nəsə yaxşı bir şeydir, diqqət cəlb edir. Çoxları da şuuraltı təsir altına düşürlər. Və nəticədə bir dizbalans, bütün harmoniyanın pozulması baş verir. Oğlanlar nümayişkarane geyinən, diqqət cəlb eləmək üçün xüsusi davranış sərgiləyən, münasibət göstərənləri ancaq baxsalar da sağlam bir düşüncə ilə, sağlam bir niyyətlə baxmırlar. Çünki təbiətən belədir. Qızıl, üzdə görmürsünüz, qızıl harası tökülsünüz, mütləq yerin altında, gizlidədir. Yaxşı bir şeyi əldə eləmək üçün nəysə axtarıb tapmaq lazımdır. Ortalıqda, nümayişdə belə bir şeylər olmur. Kişi bilirsiniz nəyi xoşlayır? Kişidən daha çox fərqlənən qadını. Amma bizə gəl geyimimizlə, davranışımızla, qızlar oğlanlara, qadınlar kişilərə oxşamağa çalışırsa, kişi sağlam diqqətinin ümumiyyətlə kənarda qalacaq. Çünki kişi özü kimi birisini istəməz. Özündən tam fərqlisini istəyər. Məsəl üçün, Həzrət Əliyə aid bir söz var. Deyir, 5 şey var ki, kişini bəzəyir, qadına yaraşmaz. 5 şey var ki, qadına bəzəkdir, kişiyə yaraşmaz. Məsəl üçün, nümunə, incə, nazik səslə danışmaq. Sizcə, kişi xəylağını görürsünüz ki, nəsə. İndi səssiz adlı tutulma eləyəndə demirəm. Amma ümumiyyətlə belə, amma qadında zərif, incə davranış, biraz ürkəklik qadına yaraşar, amma kişiyə yaraşmaz. Yəni, başa düşmək lazımdır. Bu cinslər fitrətən fərqli yaradılırlarsa, bunlarda birini bəzəyən şey o birisinə yaraşmayacaq. Belə bir yanaşma var ki, qız oğlanla tanış olur və deyir ki, biz bir müddət bir-birimizi tanıyaq, ünsiyyətdə olaq, sonra məsələ ciddiləşərsə, ailə valideynlərimizi bu işə qatarıq, yoxsa yox. Burada indi slayd olacaq. Bir qız auditoriyada dedi ki, mən kartoşka deyiləm ki, kimsə gəlib mən atamdan istəsin. Mənim həyatımdır, mənim öz seçimim olacaq, mən özüm qərar verəcəm. Mütləq qeyd edirlər ki, ailə başçısı mövqeyinə hörmət olmalıdır. Yəni, demokratiya deyilən, Allah billah, heç hökumətlərdə, dövlətlərdə demokratiya deyilən bir şey yoxdur. Burada kiminsə hüququnun pozulması, kiminsə hüququnun üstünlüyündən söhbət getmir. Burada ailədə başçı olmalıdır. Dövlətin başçısı var, başçısı olmayan bir müəssisə var. Siz harada görmüşsünüz ki, bir qurum mənə deyin ki, orada sırf demokratik idarə olunur, yəni başçı deyilən bir şey yoxdur. Parlamentdə belə, parlamentində spiker olur. Kimsə bunu idarə etməlidir. Bir qurum mütləq idarə olunmalıdır. Orada kimsə bir nəfər məsuliyyəti, səlahiyyəti üstünə götürüb və oğlanlar da istəyir ki, mütləq qızlar ailə başçısı mövqeyinə hörmətlə yanaşsınlar. Mən çox şeyin psixoloji yönünü izah edə bilərəm sizə. Baxın, fərz edək ki, Erik Fromm'un Sevgi İncəsənəti, İskustvo Lyubits kitabı var. Məşhur psixolog, filosofdur da, yalnız ki, haqqında eşitmişsiniz. Çünki psixologiyada ondan nəzəriyyəsindən çox danışılır. O, həm Yahudi, həm müsəlman, həm şərq dəyər sistemindən danışırdı. Deyirdi, qəribədir ki, o vaxt ki, qızı oğlana göstərmədən ələ verirdilər, orada, yəni, ailələrdə problemlər indiki qədər olmurdu. O ilk tanışlıq məsələsində insanlar çox, bunun psixoloji əsası var. Özünü ən yaxşı tərəfdən o da göstərməyə çalışır, mən də göstərməyə çalışıram. Bir müddətdən sonra biz bir-birimiz üçün biraz nə oluruq? Adiləşirik. Adiləşən zamanda isə artıq yaranan problem ətrafında kompromis tapmaq, güzəştə getmək məsələsi problemə çevrilir. Hansı ki, ilk tanışlıq dövründə yox idi. Gənclərin bir-birini tanıyıb, yəni ailələr tanıyıb, tanıdıb, ailə qurarkən, o dediyilən müddət ki, o tanışlıq müddəti qısa olanda, onlar bir-birinə təzə tanış olduğu üçün bir-birinə güzəştə getmək, kompromis axtarmaq, yola gəlmək üçün həm stimul, həm motivasiyalar olur. Siz yarın ki, məni başa düşürsünüz. Çünki hər ikisi fərqli bir həyat yaşamağa başlayır da, ailə içində. Fizioloji, psixoloji başa düşürsünüz və o zəmində qurulan ailə ki, qurulur, artıq bir-birinə
bir-birinə alışırlar ki, güzəştə də getmək olar, kompromis də tapmaq olar, yönləşmək olar. Amma bu adi münasibətlər ki, uzun müddət çəkəndə insanlar bir-biri üçün adiləşir, onda problem çox zaman yaranmır ona görə ki, hər ikisi axşam öz evlərinə ayrılır. Amma elə ki, sonra ailə qrup bir evdə yaşamalı olurlarsa, artıq kompromis tapmaq, güzəştə getmək bunlar üçün ciddi problem yaradır. Çünki bir-biri üçün adiləşirlər. Bir şeyin təzəliyi və bir şeyin köhnəliyi. Ünsiyyət münasibət sistemində ciddi dəyişiklik olur. Cavanlar, bilin, hələ təcrübə toplamaq üçün, həyat təcrübəsi toplamaq üçün, ünsiyyət münasibət təcrübəsi toplamaq üçün, qarşı cinsi başa düşmək üçün kifayət qədər vaxt lazım gələcək. Sizin müstəqil seçim edib qərar verməyiniz, valideynlərsiz siz bunu edərsinizsə, səhv eləmək ehtimalınız çox böyükdür. Amma valideyninizin bircə baxışı, bircə kəlmə danışığı, bircə kəlmə ağzından çıxan sözlə bağlı təsəvvürü və fikir yarana bilir. Odur ki, bu yükün altına özünüz tək girməyin. Sizin elə bir təcrübəniz yoxdur. Qızların hamısı deyir ki, məni olduğum kimi qəbul elə. Mən istəyirəm ki, məni olduğum kimi qəbul eləsinlər. Soruşuram, kim özünü olduğu kimi qəbul edir? Əgər qəbul ediriksə, geyimimizlə elədiyimiz o virtuozluq, makyajlarla elədiyimiz virtuozluq, davranışı, məgər siz özünüzü qəbul edirsinizmi ki, başqasına da deyirsiniz ki, mən olduğum kimi qəbul elə? Hansı səni qəbul edim? Orada çox qəşəng bir sual var. O səni ki, o heç görmür, makyajın, paltarının altında bir acayip bir şey, yoxsa sənin xəyalında yaratdığın səni, o da real sən deyirsən. İndi oğlan hansı səni qəbul eləsin olduğu kimi? Deməli, əvvəlcə özünü qəbul eləməlisən, içində bir rahatçılıq olmalıdır. Praktikada çox rastlaşmışam və mənə maraqlı gəlir ki, deyir ki, oğlanla problem yoxdur, amma anası, bu oğlan yaxşıdırsa, problemsiz də, bunu böyüdən ana var da. Necə olur ki, oğlan problemsiz də, ana problemlidir, belə şey ola bilər? Problemli valideynin problemli də övlad olacaqıydı da. Və necə olur ki, doğrudan oğlanı sevirsənsə, onun böyüdən, onun üstündə haqqı zəhməti olan ananı necə sevməmək olar? Ona necə oğlan kimində olmasa, analoji bir məhəbbətmi, hörmətmi, iltifatmı göstərməmək olar? Necə ola bilər bu? Deməli, hisslərində bir şey, problem var. Hisslərində problem bir şey varsa, içində problem var sənin. Necə olar? Bundan ötürü ölürsən, amma bu mümkün deyil. Burada psixoloji bir problem var. Qadınlar Allahın əmanətidir, kişilərə əmanətdir, ailədən ailəyə əmanətdirlər. Yaradan bizi sevərək yaradıb. Və hələ ki dünyadayıq, o bizi sevir. Ona görə etdiyimiz səhvlərə, buraxdığımız xətalara görə sona qədər tövbə qapısı, geriyə dönüş qapısı bizim üçün açıqdır. Baxın, orada əmanət sözünü gördünüz. Əslində, ailə dəyərlərimizdə bir ocaqdan başqa bir ocağa gələn xanıma bir Allahın əmanəti kimi, bir o ailənin əmanəti kimi, bir bu evdə də əmanət kimi yanaşılıb dəyər verilməyini istəyirsinizsə, bu dəyərləri ortaya qoyan bütün bizim o keçmiş dəyərlərə sədaqət və sadiqlik olmalıdır. Yalançı, illüzyon müasirlikdən mən auditoriyada bir dəfə bu hadisəni danışdım və sorğu keçirdim. Kim müasir şəkildə ailə qurmaq istəyir, kim əmanət olaraq ailə qurmaq istəyir? Çox böyük səs çoxluğu ilə qızların əksəriyyəti əmanət kimin ailə qurmağa üstünlük verdi. Yəni, bir dəyər kimin ailədə qəbul olunmağa üstünlük verdi. Buna görə hər şey sizin öz əlinizdədir. Sizin doğru düzgün yanaşmanız, davranışınız, münasibət, xarici bütün təsirlərdən azad olmağa çalışmaq lazımdır. Bizim milli mənəvi dəyərlərimiz, üstəgəl dini dəyərlərimiz fitrətimizə uyğun ən gözəl biçimdə formalaşıb. Onun bir dəyişikliyə, onun nəyəsə bir yeniliyə ehtiyacı yoxdur. Sadəcə olanı qorusaq, biz yenə əvvəlki ailə
formalarına gəlib çıxarıq. Boşanmalarımızın sayı bu qədər olmaz. Qətillərimizin sayı bu qədər olmaz. Xəyanətlərimizin sayı bu qədər olmaz. Çünki Azərbaycan ailə modeli dünyanın ən mütərəqqi və ən möhkəm ailə modelləri idi. Əfsus ki, indi onun da artıq biz tənəzzül dövrünü görürük. Ocağın qoruyucusu qadınlardır. Bu ağır missiya, ancaq bu yüksək və şərəfli missiya sizin üzərinizə düşür. Ona görə bu materialları ki, mən burada topladım və yenə də sorğudan olunan nəticələri ümumiləşdirəcəm. Bu ictimailəşəcək. Sizin hər biriniz üçün əl çatan olacaq. Düşünürəm ki, sizin üçün faydalı olar.